Elm öyrənməklə əldə olunmur. O bir nurdur ki, Allah onu istədiyi bəndənin qəlbinə salar. Elm istəyirsənsə, əvvəlcə Allaha qul olmağın həqiqətinə varmalısan. Elmi ona əməl edərək istəməlisən. Və Allahdan istə ki, sənə dərk etdirsin. Bəs qul olmağın həqiqəti nədir? Qul Allahın ona verdiklərini özününkü bilməməlidir. Çünki qulların heç nəyi olmur. Malı Allahın malı bilir, onu Allahın əmr etdiyi yolda sərf edirlər. Öz işləri üçün öz başına tədbir görməməlidir. Onun bütün məşğuliyyəti Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkinməkdən ibarət olmalıdır. Əgər qul Allahın ona verdiklərini özününkü bilməsə, onda onu Allahın əmr etdiyi yerlərə